Hazırda ölkədə koronavirusa yoluxma halları artır. Oxu azın məlumatına görə bunu Nazirlər Kabineti yanında operativ qərargahın keçirdiyi mətbuat konfransında Nazirlər Kabinetinin mətbuat xidmətinin rəhbəri İbrahim Məmmədov deyib. Onun sözlərinə görə yoluxma halları sağalma hallarını üstələyir. 46 nəfər sağalıb. Bu fərqin artması pis haldır. Bu tendensiya davam edərsə, vəziyyət mürəkkəbləşərsə, fövqəladə vəziyyətin elan olunması istisna edilmir. Hökumət bütün planlara malikdir. Amma arzu ediləndir ki, buna ehtiyac olmasın, deyə İbrahim Məmmədov qeyd edib.